Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakının Xəzər rayonunda ağır yol qəzası zamanı 5 dostdan biri ölüb, digərləri ağır xəsarət alıb. Referans Azın məlumatına görə qəza Türkan qəsəbəsində qeydə alınıb. Belə ki, 2000-ci il təvəllüdlü Musa Məmmədov idarə etdiyi Toyota Prius M markalı maşınla hərəkətdə olarkən sükanı nəzarət etirib. Minik avtomobili hərəkətdə olan Eman M markalı yük maşınına çırpılıb. Qəza nəticəsində sürücü M. Məmmədov hadisə yerində ölüb. Avtomobildə olan sərnişinlər 2002-ci il təvəllüdlü Elmir Mehdizadə, 2000-ci il təvəllüdlü Orxan Babazadə, 2002-ci il təvəllüdlü Siyasət Hüseynov və 2003-cü il təvəllüdlü Elşad Şahbazadə ağır bədən xəsarətləri alıb. Yaralılar Sabunçu tibb mərkəzinə yerləşdirilib. Ölən və yaralılar Şüvəlan qəsəbəsində qonşu olublar. Onlar Türkan qəsəbəsinə restorana gedirmiş. Faktla bağlı cinayət işi başlanılıb.